Real TV-nin Amerika Birleşmiş Ştatları bürosundan Natiq Nailoğlu xəbər verir və bildirdiyimiz kimi Azərbaycan Respublikası dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Siyavuş Heydarovun başçılıq etdiyi nümayəndə heyəti hazırda Amerika Birleşmiş Ştatları paytaxt Vaşinqtonda səfərdədir və elə Siyavuş Heydarov bizə bu səfərin detalları barədə məlumat verəcək. Gedirəm ki, önəmli görüşlər keçirilib və bu görüşlərdə hansı məsələ müzakirə edilib, belə sualımız bu istiqamətdə olacaq. Siyavuş müəllim, hər vaxtınız xeyir. Biz artıq 4-cü gündür ki, bildiyiniz kimi Azərbaycanda fəaliyyətdə olan dini konfessiyaların, nümayəndələrin iştirakı ilə Vaşinqton şəhərində biz səfərdəyik. Bu səfər zamanı Vaşinqtonda fəaliyyət göstərən Yahudi, Müsəlman, Xristiyan dininə aid icmaların, təşkilatların, o cümlədən ABŞ-ın Din Azadlığı Komissiyasının və ABŞ-ın Dövlət Departamentinin Din Azadlığı Ofisinin rəhbərləri, nümayəndələri ilə görüşlər keçirilmişdir. Bu çox sayılı görüşlərdə Azərbaycandakı mövcud din azadlığı ilə bağlı reallıqlar, o cümlədən multikultural, tolerant mühit, birgə yaşayış ənənəsi barədə ətraflı məlumatlar verildi və Azərbaycanda son illərdə bu sahədə görülən işlər, xüsusilə də dinlər arası, konfessiyalar arası, əməkdaşlığın, diyaloğun gücləndirilməsi sayəsində Azərbaycan səyləri yüksək qiymətləndirildi. Zamanın çağırışına, tələblərinə uyğun olaraq Azərbaycanın dünyada sülhün bərqərar olması üçün bu səyləri xüsusilə diqqət mərkəzində oldu və xüsusilə Din Azadlığı Komissiyası və ABŞ Dövlət Departamenti Azərbaycanın bu sahədə diyaloğa açıq olmasını, əməkdaşlığa, səmimi söhbətlərə açıq olmasını yüksək dəyərləndirdilər və bizim birgə əməkdaşlığımızı davam etdirilməsi təşəbbüsü irəli sürüldü və biz Din Azadlığı Komissiyasının eləcə də ABŞ Departament Ofisinin rəhbərliyini Azərbaycana dəvət etdik və Azərbaycana səfər edib, Azərbaycan reallıqlarını yerində görmək onlara təklif olundu. Çünki hər hüquqi qurumda artıq bu sahədə çalışan rəhbərlik dəyişilmişdir, yeni tərkibdir. Onların Azərbaycanla bağlı məlumatları azdır. Ona görə daha obyektiv məlumat əldə etmək və bu əməkdaşlığımızı daha da genişləndirmək üçün onlar Azərbaycana dəvət etdilər və buna görə də onlar öz təşəkkürünü bildirdilər. Ümumiyyətlə, Azərbaycanın bu durumunu, bu görüşlər zamanı bunlar yüksək qiymətləndirərək, yəni Azərbaycanın din azadlığı sayəsində səylərini və diyaloqa, əməkdaşlığa açıq olmasını bunlar birbaşa görüşlər zamanı və öz sosial şəbəkə səhifələrində bunu göstərdilər və təşəkkürlərini bildirdilər. Səhvəş müəllim, kimlər var burada? Yəni biz onları xatırladaq. Kimlər gəlib sizin başçılıq etdiyiniz nümayəndə heyətinin tərkibində? Nümayəndə heyətinin tərkibində Azərbaycanda fəaliyyətdə olan pravoslav kilsəsinin, katolik kilsəsinin, yahudi icmalarının, alban udi icmasının, protestant xristianlığın protestant qoluna aid, müsəlman icmasına aid nümayəndələr burada təmsil olunurlar. Bütün dini konfessiyaların nümayəndələri bu günləri buradadırlar və onlara şans yaradıldı, imkan yaradıldı. Onlar birbaşa ABŞ-ın Din Azadlığı Komissiyasının, eləcə də Dövlət Departamentinin Din Azadlığı Ofisinin rəhbərləri ilə birbaşa bunların ayrıca görüşləri oldu. Bu imkan üçün də onlar öz təşəkkürünü bildirdilər və birbaşa canlı şahidlərdən onlar Azərbaycanın reallıqları barədə məlumat əldə etdilər. Qarabağ zəfərindən sonra işğaldan azad edilmiş torpaqlarımızda ermənilər tərəfindən təhqir olunmuş bizim dini abidələrimiz var idi. Təkcə İslam dünyasına aid deyil, digər dinlərə aid dini abidələr də var idi. Yəni, həmin bu görüşlər zamanı bunlar haqqında məlumatlar verildi mi? Çünki çox önəmlidir Azərbaycan üçün bu məqam. Əlbəttə, əlbəttə. İnsan hüquqlarının əsas tərkib hissəsi olan din azadlığı
Bəs elə onun da tərkib hissəsi bu dini abidələrin, məbədlərin qorunması təşkil edir. Bu barədə erməni vandalizmi, vəhşiliyi barədə ətraflı məlumat verildi. Onların bu barədə də müəyyən məlumatları var və hesabatlarda da bu əksini tapmışdır. Bununla yanaşı biz onlara bu barədə əlavə məlumatlar verdik və onların Azərbaycana səfəri zamanı da Qarabağ bölgəsinə səfər etmək istəklərini bildirdilər və əlbəttə onlar bundan sonra belə halların yol verilməməsi üçün və dünyada bu sahədə, ümumiyyətlə deyək ki, dini sahədə birliyin, əməkdaşlığın artırılması üçün Azərbaycan səylərini yüksək dəyərləndirdilər. Azərbaycanın ərsəyə gətirdiyi bu platformanı, bu strategiyanı onlar yüksək qiymətləndirdilər və bir daha belə qərar qəbul olundu ki, Azərbaycanla sıx əməkdaşlıq edilsin və birlikdə səylər artırılsın. Bundan sonra kimlərlə görüş olacaq, hansı qurumlarla görüş gözlənilir və ümumiyyətlə bundan öncəki, yəni bugünə qədər olan görüşlərin məhsuldarlığı necədir sizin üçün, hansı nəticələri əldə etmiyorlar, məhsuldar oldu mu, yoxsa orta səviyyəli görüşlərini keçirir? Mən bir səmimi sizin məlumatı diqqətinizə çatdırım. Bizim buna oxşar görüşlərimiz əvvəllər də olmuşdur. Ancaq biz artıq bugün başqa bir mühiti, başqa bir münasibəti gördük. Yəni, hər bir görüşdə artıq Azərbaycan seçilən, artıq Azərbaycan hörmətlə sayılan, onun nümayəndələrinə böyük sayğı göstərilən bir vəziyyət biz gördük. Açığı bu da bizim üçün çox belə qürur vericidir ki, bax, bütün bu görüşlərdə, xüsusilə biz ABŞ Dövlət Departamentində dəfələrlə biz Azərbaycana ait təşəkkürlər, bu sözlər eşitdik və bu bizi daha da əməkdaşlığın vacibliyinin daha da vacib olduğunu ona yönləndirdi və biz də bu böyük həvəslə artıq bu dialoqa hazır olduğumuzu bildirdik, əməkdaşlığımızı genişləndirilməsini hazır olduğunu bildirdik və mən sizə bir şey deyim ki, bu sahədə bizim kifayət qədər deməyə sözümüz vardır. Çünki Azərbaycanda din azadlığı ən yüksək səviyyədə təmin olunan nadir ölkələrdəndir. Və mən onlara açıq dedim və dedim, mən sizinlə səmimi deyirəm mən sizə. Bizim din azadlığının təminatı bizim din siyasətimizin başlıca tərkib hissəsidir. Bizim qarşımıza duran başlıca vəzifə din azadlığının təminatıdır. Din azadlığı təmin olunan zaman əlbəttə dini təhlükəsizlik də təmin olunur. Din təhlükəsizliyi təmin olunan zaman din azadlığı təmin olunur. Bu, hər iki məsələ bizim üçün prioritetdir və şükürlər olsun ki, Azərbaycan bu sahədə dünya üçün bir nümunədir. Bundan sonra kimlərlə görüşlər olacaq? Bizim görüşlərimiz davam edir. Burada Baptistlər Alyansının ofisində onların rəhbərliyinə görüşlərimiz var. Digər burada Yahudi icmalarının da burada görüşlərinin də bizim davam edəcəkdir. Bizim qardaş Türkiyənin Dəyanət Bakanlığının buradakı nümayəndəliyində görüşümüz olacaqdır. Və biz bu görüşlər zamanı eyni zamanda oktyabr ayında burada biz planlaşdırdığımız növbəti konfrans üçün bəzi detalları müzakirə etdik. Bu görüş zamanı o görüşdüyümüz təşkilatların, icmaların da bu görüşlə bağlı təkliflərini, təşəbbüslərini dinlədik və onlar da böyük məmuniyyətlə bu konfransa qatılacaqlarını bildirdilər və Azərbaycan reallıqlarını, Azərbaycan nümunələrini eşitmək üçün o konfransda iştirak edəcəklərini bəyan etdilər. Söhbət hansı konfransdan gedir? Açıqlayaq bunu da. Noya, oktyabr ayında Vaşinqtonda qlobal təhlükəsizlik dinlər arası diyaloğun rolu mövzusunda konfrans keçirilməsi planlaşdırılır. Bax, bu konfransın proqramı ətrafında biz bunlarla da ilkin müzakirələrimizi apardıq. Azərbaycanın təklifi ilə keçiriləcək? Bəli, bəli. Təşəbbüs Azərbaycanındır. Artıq bu Xarici İşlər Nazirliyinin də razılığı ilə bax, burada biz belə bir müzakirə etmək niyyətindəyik. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkürlər. Bəli, gedelim ki, Real TV olaraq paytaxt Vaşinqtondan xəbər verirdik və bizimlə bağlantıda Azərbaycan Respublikası dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Siyavuş Heydərov idi.